STEM müəllimləri üçün təşkil etdiyimiz Python təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bugünkü video dərsimiz çox əhəmilidir. Əvvəla mövzüyə keçməzdən əvvəl biraz bu hissəsi haqqında danışmaq istəyirəm. Çünki biz bu mövzunu, yəni fayllar mövzusunu keçəndə çox zaman ə, çaşqınlıq yaranır. Yəni STEM müəllimləri fayllar mövzusunu niyə keçməlidir deyə, yəni belə bir paradoks yaşayan insanların beynində Bunu sizə əyani e olaraq izah eləyim. Deməli, məsələ burasındadır ki, hər hansı bir proqram çalıştığı zaman, bu proqram çalıştığı müddətdə və ya proqramdan sonra toplanan dataları normalda proqram toplamaz. Yəni ki, toplamaz deyəndə qalıcı olaraq, yəni mütəmadi mütəmadi deməkdir bu, yəni proqramdan sonra aylar sonra belə qayıdıb baxa biləcəyiniz formada heçənə toplamaz. Yəni proqram bitir, bu məlumatlar əgər hasil olunubsa konsola çıxır, hasil olunmayıblarsa elə proqramın içində əmələ gəlib və sonra dinib gedirlər. Yəni ki, onları indiyə qədər öyrəndiyiniz heç bir metodla hər hansı bir yerə toplamağın ə, bir yolu yox idi. Amma bu gün biz faylları öyrəndikdən sonra ki, bundan sonra bizim PyExcel modulumuz var. Təbii ki, bu proqrama daxil deyil PyExcel. PyExcel-də onları Excel faylına birbaşa burada ise yani faylar mevzusunda ise onu bir başa tektil atma olur yani ki toplanan dataları herhangi bir fail içerisinde yerleştirmiyor olur Düşünebilirsiniz ki bu niye önemlidi İki səbəbdən önəmlidir. Birincisi, ə, yenə də, məsəl üçün botlarda misal verim. Əgər siz hər hansı bir botda istifadəçinin qeydiyyatını aparırsınızsa, yəni istifadəçi daxil olanda onu tanımaq istəyirsinizsə ki, bu istifadəçinin adı və parol olsun, bu zaman o istifadəçi məlumatlarını, yəni istifadəçi adını və parolunu mütəmadi olaraq bir yerdə saxlamaq vət etməlisiz. Yəni bir yerdə qorumalısınız ki, bu istifadəçi və çə bir ay sonra gəlib ora tezdə müraciət edir. Yəni bu məlumatı oradan çəkə bilərsiz. Yəni bu bizim botlarla bağlı olan məsələmizdir. Arduino ilə bağlı olan məsələmiz də odur ki, məsəl üçün Arduino bir ölçmə aparır. Təsəvvür edin ki, hər hansı bir ölçü aparır. Məsələn, nə isənin rütubətini ölçür, temperatur və ya nə isə ölçür və bu məlumatları konsola buraxır bir-bir. Yəni -bir. konsola buraxır və bunlar sizə sonradan analiz üçün, yəni təhlil üçün lazımdırsa, bunları Hansı bir tekstli faylına və ya əgər bilirsinizsə, PowerExceldən istifadə edib Excel-ə atmağınız daha möhtəşəm olar ki, sonradan bu məlumatları əgər Exceldirsə Exceldə analiz edə bilərsiniz və ya məsəl üçün Worddüsə Worddə hər hansı başqa bir şeylər, yəni tekstli fayldısa, nə isə başqa şeylə edə bilərsiniz. Yəni bütün bunlara görə biz fayllar mövzusunu öyrənməliyik. Yəni bu danışdıqlarım e, mən düşünürəm ki, boş-boş cümlələr deyildi. Çünki mövzunun əhəmiyyətini başa düşəndən sonra, yəni mənə niyə lazımdır bunu anlayandan sonra, təbii ki, e, mövzunu istifadə etmək, yəni materialı istifadə etmək mən düşünürəm ki, ismən daha rahat olur. Belə. Və <coughs> gəlin biz başlayaq. İlk öncə PyCharm-a gələk və görək bugünkü mövzuda biz nələri öyrənməyi planlaşdırırıq. Fayllarla işləyidə dediyimiz kimi, ilk öncə fayl obyektinin yaradılmasına baxacağıq. Burada plan var ümiyyətlə gəlin baxdıqca bir-bir deyərik. Fayl obyektinin yaradılması, faylın açılma rejimləri, oxuma, fayla məlumat yazma, faylın bütünlükdə silinməsi, faylın yoxlanması və silinməsi, yəni əgər orada varsa silirik, və s. də, yəni bu kimi məsələlər var. İndi bunların hamısı biz bir-bir bu gün bu təlimərinə daxil toxunuruq. İlk öncə yalən <coughs> playground-a keçək və bir fayl obyektini necə yarada bilərik bundan danışaq. Mənim fayllarım əslində burdadılar. Baxın, bu hissə bu yana doğru çəkilir və burada siz istədiyiniz faylların listini görə bilərsiniz. Burada məsəl nədən ibarətdir? İlk öncə bir şey aydınlaşdıraq. Hər hansı bir fayl obyektini yaradarkən, əgər o fayl obyektinin sadəcə adını və uzantısını verirsinizsə, ad və uzantı nədir? Yəni məsəl üçün pie, play ground 2 faylın adıdır. Burada p y ise onun uzantısıdır. Yani siz eğer faylın yalnız adını ve onun uzantısını verirsinizse bu zaman e, Python ne yeyir? Bu zaman Python onu direktörünün içinde yaradır. Direktörü nədir? Yani bu istediğiniz qovluq ki var, siz buna project deyirsiz. Onun içində yaradır. Yok eğer faylın yolunu da göstərirsinizsə. Yani məsəl üçün gedərsən C diskinin içində falan papkanın içindəki falan papkanın içində yaradarsan faylı. O zaman artıq sizin istədiyiniz kimi gedir və <coughs> Hard istəsəsəz o faylı təsis eləyə bilər. Və bir fayl yaratmaq üçün ilk öncə mən e, nə deməliyəm? Məsəl üçün my file olsun bunun adı. My file mənim faylim deməkdir. Burdan open-nı istifadə edirik. O ümumiyyətlə faylları yaratmaq üçün istifadə olunur. Open iki parametr götürür. Open-un birinci parametri faylınızın adıdır. Məsəl üçün mən yazım ki, e, demo file. Deməli demofile. Deməli t, Bunu yaradıram. Ve ikincisi ise faili hansı rejimde işlədəcəyimdir. Burada rejimler məsələsində, ben bir tane plana kayıtması istəyirəm. Burada rejimler məsələsində bizim esasen deməli vrox dediğimiz, mən belə deyirəm, w, r, a, dediğimiz dört e, rejim var. X e, faili sıfırdan yaratmak üçündür. A file'ı append yani yeni məlumatı əlavət məcündür. R faylı oxumaq üçündür, W də faylı yazmaq üçündür. Amma təbii ki, bunun qarışıq rejimləri də var. Yəni məsələn R+ var ki, həm oxuyur, həm yazır. E, məsələn R+ı yadda saxlayın. Digərlərləyə başınızı yormayın. Çünki əsas R+ı biləndən sonra bu 4 dənəsi üstəgəl R+ sizə bəs edir ki, bütün fayllarla rahat işləyə biləsiz. Yəni onsuz da sizdə ə sistem müəllimləri üçün Pythondur. Yəni o qədər dərinə getməyin, lazım deyil. Və burada mən bu faylın yaradılma rejimi olaraq da burada seçirəm X. Yəni X nə idi? Buyaq deyirik ki, faylı sadəcə yarat deyirəm. Və burdan run vururam və fikir verin, bax burada bu hissədə demo file deyilən yeni bir fayl yaradıldı. Yəni mən burada məsələn demo file 2 də yarada bilərəm. Məsələn belə bir dənə də run vurum. Baxın fikir verin demo file 2. Mən bu şəkildə fayllar yarada bilərəm. Hətta ə, biraz daha irəli getsəniz, hər hansı bir dövrə salıb dəyişənlərinizi dövrə salıb həmin dövrdəki ə, belə deyək də adlardan istifadə edib çox çoxu-çoxlu fayllar da yarda bilərsiz, hardiski doldura bilərsiz. Yəni belə şeylər də edə bilərsiz. Yəni bunlar da mümkündür belə, yəni hələlik e, bu qədər faylımızı yaraddıq və indi gəlin bu faylı artıq biz oxu rejimində açaq. Demə o fayl 2 yox, demə o fayl 1-i oxu rejimində açaq. Bu zaman demo fayl 1. Nöqtə, burada <coughs> biz r yaz, sax read olur və bu faylın içindəki məlumatları oxuyuruq. Amma r bizə bu dəqiqə lazım deyil deyim niyə? Çünki mən faylın içində heç nə yoxdur, yəni nə oxuyacağam? r-i birazdan eləyərik. İlk öncə write yazaq. w yazmaq deməkdir. Bu zaman da mən yazım ki, artıq mənim obyektimin adı my file-dı. Yazım ki my file.write lines, write lines nədir? Bunu da qeyd edeyim. Burada 2 dənə var. Biri var write, biri var write lines. Write lines ümiyyətlə sətirlər boyunca yazır. Write də yazır, amma write-ın write lines-dan çox ciddi fərqi var. Yəni biz adətən write lines-i istifadə edirik ki, yəni sətir boyunca yazsın və belə deyək də düz xətt boyunca yazma məhdadatını aparsın. Yəni sizə maraqlıdsa misal üçün guidelines-la right right-ın fərqini təlimdə sual verin. Yəni orada nümunə üzərində bunu daha yəni izah edəyək. Yəni bu dəqiqə burada bundan danışmaq məncə biraz artıqdır çünki planımda 10 dənə başlıq var. Bunların hamısını da mən nəzərə yetirməliyəm. Və deməli guidelines right dedik, yəni sətrlər üzrə yazdırmaq dedik və right lines and chairs <coughs> nə yazdırmaq istədiyimi e, soruşur məndən. Yəni ki deyir e, bu faylın içə nə yazacağam? Mən də bura nə sə yazılacağını demirəm, sadəcə deyirəm ki buna input, yəni ki inputdan istifadə edirəm. Baxın bu artıq iç içə funksiyadır. Artıq bunları biz öyrənmişik təlim boyunca və bilirik ki funksiyalar bir-birinin içində işləyə bilər və bu da ona aid bir misaldır. Bura yazaq ki daxil edin. Edin bu şəkildə festivalə çıdən məlumatı daxil etməyin istəyirəm. Gəlin RAM burax görək nə olur. RAM vurdum deyir ki, daxil edin. Məsəl üçün yazaq ki, e, Məsəl Əli Əliyev. Bu şəkildə yazdıq. Valəliyev ləni böyük yazmışıq. Bir də onu kiçildək və belə. Valəliyev yazdıq və enter qoyduq. İndi gəlin bu faylı açaq görək demo faylının içində nə var. Əgər mən demo faylı 2 dəfə vursam, demo fayl da burada Python faylı kimi açılır və onun içində deməli görürəm ki, artıq yazılıb Vali Aliyev. İndi biz əgər biz əgər playgrounda gəlsək və bu əməliyyatı bir də təkrar edib bura məsəl üçün Osman sınaq yazsaq, məsəl üçün düşmədi. Sınaq olsun belə. Osman sınaq yazsaq və enterimizi bassaq Çox maraqlı bir şey şahid olarsınız. Və indi mən gəlirəm yenə demo fayla görürəm ki, Vələliyev gedib yerinə Osman sınaq gəlir. Və bu niyə belədir? Buna görə belədir ki, hər dəfə siz faylı W rejiminəlaşdığınız zaman fayl təmizlənir. Yəni bir növ faylın içində nə varsa yoxsa hamısı təmizlənir. Bunu bu şəkildə görməyinizi özüm istədim çünki çox zaman fayla yazacağam deyə faylın içindəki köhnə datanı silə bilirsiz. Ona görə bunu etməyin və ən yaxşısı bunun əvəzinə a-dan istifadə eləyin. a append deməkdir. Append eləyir bu faylın içərisinə, siyahının içərisinə. İndi görün mən nə edəcəyəm. Məsələn faylın içərinə ondan addım adı yazmaq istəyirəm. Deyirəm ki for i e in range, deməli <coughs> birə yazaq range 1-dən 10-a qədər və bunun altından da götürüb bu kod blokumu yerləşdirirəm. Yəni 9 dənə olacaq, çünki 10 yazdım. Gəlin 11 yazaq ki 10 dənə olsun. Bunları da biz sizdən keçmişik artıq. Range nə iş şey yaradığını bilirsiniz. Daxil edəndə bir, <coughs> məsəl üçün yazaq ki Vali Aliyev, bu şəkildə, yəni sərf yazdım. Aliyev, məsəl üçün Murad, Hüseyn Oseyinzadə İsmail Muradlı Xan kişi Osmanov Murad ə, Muradov və belə-belə indi hamısını yazaq. Yəsa A A B B B tə vaxtım yoxdur a a b b b sonra a a a b b b belə yazdık. Buna da yazaq ab <coughs> yazaq a b, buna da yazaq ab və bitti. İndi faylın içərisinə gəlin baxaq demo fayla. Demo faylda zəngəllik <coughs> hökm sürür bu dəqiqə. Zəngəllik niyə deyirəm ona? Çünki fikir verin, demo fayla bütün məlumatlar düşüblər, düşməyinə, amma hamısı bu şəkildə ard-arda düşüblər və bu problemdir. Yəni biz bunu istəmirik. Biz bunu istəmiriksə nə edirik? Əvvəla bu məni bayaq yordu. Ona görə bunu bir 4 eləyəcəm ki, qoy 3 dənəsini yaza bilim. <coughs> İndi burada nə edirik ilk öncə? Baxın, burada məlumatı daxil ediyəndən sonra mən yenə də my file yazıram və yenə də write lines yazıram və bu dəfə write lines-in içərisinə maraqlı bir şey qoyuram. Yəni qoyuram ki bura backslash n. Backslash n-in nə iş yaradığını artıq bilirsiniz. Yəni yeni sətrə keçmək üçündür. Bu da nə edir? Hər dəfə yeni addalanandan sonra yeni sətrə keçəcək. İndi baxın görürsünüz nə olur? daxil edəndəyik. Məsələn yenə daxil eləyə Əlhvaliy Əliyev. Bu şəkildə Murad Muradov bu şəkildə Osman Əliyev bu şəkildə və bitdi. İndi gəldik demo faylımızın içərisinə və gördük ki, hər şey burada bizim istədiyimiz kimi yazılıb. Yəni ki Osman sınav, səhv, onun arxasında yazılıb bu tərəfdə və belə. İndi bir məsələ də var ki, fikir versəniz görərsiz ki, məndə maraqlı bir iş baş verdi. İndi bunu burdan götürürəm hələlik. Daha doğrusu da götürməyim, qoyun qalsın hələ. İndi burada bir iş, iş baş verir ki, bu faylın içərisindəkiləri silmək lazımdır. Çünki köhnələr ordadır. Mən hər dəfə təzəsini əlavə elədikcə təzə də qalır orada. O zaman nə edirik? My file deməli nöqtə. Burada fikir verirsinizmi silmək üçün? Yəni ki, elə bir əməliyyatımız bizim yoxdur. Yəni ki, sil deyəcəyimiz bir əməliyyat burada nəzərə alınmayıb. Yəni faylın içindəki məlumatı silmək sizin üçün ə e, nəzərdə tutulmayıb. Amma, amma bu növəsə nə edə bilərsiz? Siz təzədən bunu, e, deməli, e, yazı rejimində açıla bilərsiniz. Hal-hazırda var, mə bunu belə edim. Yazı rejimində açıla bilərsiniz. Bir dəfə yəni W rejimində və W-də açan kimi, baxın, RAM vuran kimi, heç nə daxil etməyib, enter belə vursanız, faylınızın içini eləyir, təmizlənir. Ha, faylın içi tər təmiz. Ondan sonra artıq mən bunu təzədən e, A rejimində açıram. Yəni rejimlərin hər birini izah etmişdik. Dedik ki, A yenə istedicilərə əlavə eləmək üçün də ora, əgər ümiyyətlə oxumaq üçündür W yazmaq üçündür və yazanda bütün əvvəlki kontent gedir. Və bir də ki X var idi. X də ki yaradır faylı. Bu şəkildə ayınan yazdık və <coughs> run vurduq. Deyirəm bəli. İndi deyirəm ki, məsəl üçün Ali Osman, eee, deməli Osman Murad am onu yazmadık. Murad Muradov ıı, Vali Aliyev və belə yazdım. İndi gəlin baxaq görək bu faylda nə var? Baxın, fikir verirsizmi? Yenə də belə. Ali Osman Murad Muradov və Əliyev. İndi problem ondur ki, bu birinci sətirdir. Niyə burada birinci sətir var? Birinci sətir ona görə var ki, mən bayaq faylı W ilə açmışdım və W da açanda ora bir də nə boşluq qoyub göndərdim. O da təbii ki, getdi orada birinci sətir olaraq qeyr olundu. Yəni ki, bunu da nəzərə al. Və planımıza bir qaydaq. Fayl obyektinin yaradılmasını biz artıq bildik, fayl obyektinin rejimlərinin ə, hamısını bildik, a-nı bildik, amma r-i bilmədik. İndi r-i də gəlin görək. r-i də görək ondan sonra. İndi faylımın içərisində datalar var. İndi mən Faylın içindəki məlumatları bir dəfə yazmaq yox, oxumaq istəyirəm. O zaman faylı açıram read rejimində, yəni ki, rejimi dəyişdirirəm artıq, o read olur, oxu rejimində. Və onun sonra deyirəm ki print my file. Yəni fayl obyektini məna çapa çağırır. Gəlin görək nə olur. Və bu şəkildə yazdığınız zaman fikir verirsinizmi? Fayl obyektinin içərisini sizə çağıra bilmir. Yəni ki belədir. Ya yəni, bilən başa düşəcək, şey, faylın olduğu yeri bir növsə çağırır. Onu etməklə gözəllik olur. Burdan faylın içərisinə oxuduğunuzu göstərən nöqtə işarəsini qoyub, ondan sonra read lines, yəni sətirləri oxu deyə bilərsiz. Və bunu çap etdiyiniz zaman bu sizə təbii ki, birinci sətiri oxuyur və qaytarır. İndi birinci sətirin sıxıntısı oldu ki, birinci sətir boşluqdur. Mən əgər burdan birinci sətiri silsəm və təzədən burdan deməli proqramı. Çaşdırstan bu səbirin sətirdə Ali Osmanı oxuyur. İndi, indi. Read right lines başa sürüşcü sətirləri oxuyur. Bəs yaxşı, biz sadəcə read, read line story read özünü vursaq, o zaman bütün məlumatların hamısını oxuyacaq. Deməli, burada read-də də iki rejiminin fərqini bildik. Yəni ki read-də belə idi ki, siz ümumiyyətlə kontentdə nə var, hamısını oxuyub gətirirsiniz, yəni bir yerdə. Amma Readlinesdə isə sətir-sətir oxuyursunuz. Yəni ki, sətir, 1 sətir, 2 sətir, 3 və belə. İndi burada məsələ ondan ibarətdir ki, siz ə, bu şəkildə ridi oxuduğunuz zaman bu məlumat bura bu formada gəlir. Yəni bunu sonradan ə, belə deyək də, kəsmək, bölmək, doğramaq və bunlar təbii ki, Pythonun digər hissələrində öyrəndiyiniz funksiyaları və metodlarını işidir. Yəni orada bir çox şey öyrənmişdiz, çünki bu gələn istiyərdi. İlk öncə bunu qeyd eləyək. Yəni STR-in bütün metodları buna gedir. Yəni bundan sıxı düzəldə bilərsiz və bir çox başqa əməliyyatlar, yəni hamsını aparmaq mümkündür. Yəni bunlarla dərsimizin vaxtını almıraq. Və oxuma rejimi read read lines-ı bunları gördük, yazma rejimi write write lines-ları gördük və faylın silinməsinə gəlirik. Faylın silinməsi ilə də gəlin tanış olaq və faylın silinməsinə öyrənmək üçün biz ilk öncə OS modulunun nə olduğunu bilməliyik. OS modulundan da danışmaq bizim üçün əhəmilidir. Yəni OS modulu olmasa işimiz keçməyəcək.